اللهم صل على محمد وآل محمد. بسم الله الرحمن الرحيم. Yine de özümü ve sizleri mübarek cuma gününde imanlı ve takvalı olmaya davet ederim inşallah. Sabah ayın 9'u ve 10'u dünya Müslümanları Qədirxum bayramını qeyd edəcəklər. Niyə 9'u ve 10'u? Çünkü 9'unda müəyyən Müslüman ölkələrində, 10'da da digər Müslüman ölkələrində Qədirxum bayramı qeyd olunacaq. Ayın çıxmağında coğrafi məkanlara göre ixtilaf var, həmişə olduğu kimi. Ve bu münasibətlə biz hər birinizi təbrik edirik. Allah sizleri, bizleri Əleyhisselamın vilayətində sabit olan bəndələrindən qədər versin inşallah. Mən Qədirxum haqqında yadımdadır. Keçən il danışmışdım, cümə xütbəsi eləmişdim. Qədirxum Qədir deyilən yer, o Məkkə ilə Mədinə arasında bir məkandır. Cəhvə deyilən yerə yaxındır. Bir növ bir vadidir, dərədir, belə deyək də. Biraz çöşək, xum da o çöşək yerə deyirlər. Qədirxum yerini alır. Orada Peyğəmbər 2. Sübh hadisəsində 120 min, bəziləri görür 80 min müsəlmanın qarşısında son qıda çıxışını elədi və Əleyhisselamı xəlifə təyinlədi. Maidə surəsinin 67-ci ayəsi və 3-cü ayəsi bu münasibətlə nazil oldu Peyğəmbər sallallahu əleyhi və səlləmə. Mən bu haqda danışmaq istəmirəm. Çünki bu haqda yəni hamımız eşitmişik. Kitablardan, vaizlərdən. Çox az bir dəqiqələr müddətində ayələri də oxumuram. Sadəcə ayələrin rəqəmlərini deyirəm. Maide 67 və Maide 3-cü ayə. Sadəcə bir neçə məsələyə toxunmaq istəyirəm. Qısa şəkildə. O məsələ bundan ibarətdir ki, əgər Qədirxumda Peyğəmbərin sallallahu əleyhi və səlləmin verdiyi dediyi vəsiyyətə müsəlmanlar əməl etsəydi, bugün o vəsiyyətin nəticəsi nə olacaqdı? Və onun bir iki kəlmə ondan demək istəyirəm. Əgər müsəlmanlar, o vaxtki müsəlmanlar və bugünkü müsəlmanlar da belə Peyğəmbərin Qədirxum vəsiyyətinə əməl etmiş olsaydılar, o gün müsəlman dünyasında məzhəbçilik parçalanma olmayacaqdı. Siz inanın ki, ildə milyonlarla, mən milyonlar deyirəm, siz deyin milyardlarla pullar nəyə xərclənir? Bir müsəlman məzhəbi, digər müsəlman məzhəbi əleyhinə kitab yazır, ona xərclənir. Məsələn, əhl-i sünnə, əhl-i şiyə qarşı kitab yazır. Vəhabi əhl-i sünnəyə qarşı kitab yazır. Əhl-i sünnə Vəhabiyə qarşı kitab yazır. Əhl-i şiyə Vəhabiyə qarşı kitab yazır. Vəhabi əhl-i şiyə qarşı kitab yazır. Bu kitab yazmalara ildə milyardlarla pullar xərclənir. Təsəvvür üçün bu nə deməkdir? Tək bir dənə Əllamı Əmini ömrünün 40 ilə yaxın müddətini nəyə sərf edib? Qədirxum hədislərin yığmağa sərf edib. Onu başqa şey sərf edə bilər, nə gəl müsəlmanlar bir olsaydı. Xəcləmək olardı. Qədirxuma əməl olmamaqlığın birinci mənfi cəhətidir. Müsəlman aləmində parçalanma getdi. Bugün 1 milyard, 800 milyon, 900 milyon müsəlman var. Bu müsəlmanlar yüzlərlə məzhəblərə bölünürlər. Yüzlərlə təriqətlərə, firqətlərə bölünürlər. Bu da kimə marağına xidmət edir? Düşmənləri. Müsəlmanlar bir olanda heç kim onun qarşısında müqavimət göstərə bilmir. Amma parçalanmış şəkildə olanda nə olur? Parçalanmış şəkildə olanda böyük problemlər, ixtişaşlar yaranır. Əgər Qədirxuma müsəlmanlar əməlləsilə, bugün dünyanın ən demokratik ölkəsi müsəlman dünyası olacaqdır və dünyanın idarə edən qüvvə müsəlmanlar olacaqdır. Gör biz nələri itirmişik. Bugün dünyanın kimi idarə edir? Qarabağ, məsələn Amerika, Rusiya,
Avropa ölkələri. Siz təsəvvürün aprel döyüşlərində bizim ordumuz haralar işğaldan azad eləmişdir. Haralar. Rusiya imkan vermədi. Böyük güçlü də balacı yox. Onların qarşısında biz zəif edirik. Rusiya 2. Dünya müharibəsinin qalibidir. Rusiya böyük imperatorluqdur. Əgər Qədirxuma əməl olunsaydı, bugün dünyanın imperatoru nə Amerika olacaqdı, nə Avropa, nə də Rusiya. Müsəlmanlar olacaqdı. Müsəlmanlar. Xanım Fatimi Zəhra əleyhissalamın fədəkdən əlavə Xanım Zəhra xəstə olan vaxtı evinə ərəb qadınları gəlir. Xanım Zəhra orada bir dənə cümlə deyir ərəb qadınlarından. Deyir, əgər Peyğəmbərdən sonra bir xilafətin güyəni əmim oğlu əlinin əlində olsaydı, Əleyhisselam yavaş-yavaş çox demokratik bir ölkə cəmiyyət quracaqdı. Əleyhisselamın qurduğu demokratik cəmiyyət dünyanın heç bir yerində olmuyor. Təsəvvürlə, Həmədandan bir qadın gəlir, bir qadın gəlir. Əleyhisselamın yanına deyir ki, ya Əli, sənin göndərdiyin nümayəndə bizlə danışanda səsi biraz səsin tonu yüksəkdə olur. O bizlə yüksək tonda danışır. İmam Əleyhisselam onu işindən azad edir. Dünyanın hansı bir yerində dövlət başçısı, hər hansı bir məmuru cəmcəmahatla yüksək tonla danışdığına görə işdən azad edir. Bu demokratiyanın ən yüksək həddidir. Belə demokratiya yoxdur dünyada. Əgər müsəlmanlar Qədirxum məsələsinə, hadisəsinə əməl eləmiş olsaydılar, bugün dünyanı idarə edən, dünya idarə edən orqan, qüvvət müsəlmanların əlində olacaqdır. Bir dənə İran İslam dövləti adı Şiə ölkəsi var. Görün İran İslam Respublikası nə qədər dünyada olan Şiələri müdafiə edir. Bugün bəzilər görürsən, məsələn Azərbaycan, İmişdinin özündə də, Azərbaycanda da bəzilər cahillər İran əleyhinə iftiralar atırlar. Mən onların siyasi tərəfini qoyuram kənara. Onların siyasi tərəfində bizim işimiz yoxdur. Amma bugün Azərbaycanda, dinin yayılmasında İran İslam dövlətinin əvəzsiz rolu var. Mən bilirsiniz də, mən nə İranlı deyirəm, nə də ərəb deyirəm. Mən Azərbaycanlıyam və dövlətimin siyasəti, dövlətim, torpağı mənim üçün hər şeydə müqəddəsdir. Amma haqqı gövməməzliyinə gəlmək olmaz axı. Görürsəm, o gün bəzi namaz qılanlar var. Məsələn, Seyid Ozan Rızadın əleyhinə təbliğatlar aparırlar. O insanlar deyirəm, ağıllı olun. İndi Azərbaycanda tələbələr oxuyub gəlib. O da harada oxuyub? Çoxsun ya İranda oxuyub, ya da Suriyada oxuyub da o vaxt. Başqa yerdən gələn tələbə yoxdur ki, Suriya dağılıb, İranda oxuyub gəlirlər. Ocağını zatgil olmasaydı, şəli təbliğat olmayacaqdı. Onlar öz ciblərin bulu ilə kitablar tərcüm elədilər, xütbələr elədilər. Bugün hər bir namaz qılanın boyunda Seyyid Ozan Rızadın haqqı var. Ən azından birimiz bir dəfə onun xütbəsinə qulaq asmışıq da, danışına qulaq asmışıq. Elədir ya, yox qardaşlar. Yəni bizim haqqımız yoxdur o insan haqqını nalayıq sözlər ifadə eləyəsin. Bizim haqqımız yoxdur buna. O insan, yəni Azərbaycanda çox insanlara yaxşılıq edir. Mənim o adamla şəxsi münasibətim yoxdur, valla. Heç mən onu sizin kimi, yəni kənardan görmüşəm. Yəni mənim o adamla şəxsi münasibətim yoxdur. Amma möminlərə demək istəyirəm namaz qılanlara, biraz düşüncəli olsunlar. Haqqı itirmək olmaz. Görün, İran İslam Respublikası olmasaydı, İraq əldən getmişdi ha. İraqı, Suriyanı o terrorçulardan İran təmizlədi. Nə qədər pullar xərcləri və nə qədər şəhidləri var. İranın nə qədər pullar xərcləri, nə qədər şəhidləri var. Generalları belə şəhid oldu. İran şəhidləri, əskərləri, Azərbaycan Qarabağda da şəhid olublar. O vaxt onların Qarabaşıda qəbrəsanlıqları var ziyyət ki, yəni Qazabaşı qəbrəsanlığında şəhidləri xeyvanda İran şəhidləri də var. Yenə deyirəm, mən İranlı deyirəm, yəni mənim üçün Azərbaycan hər şəhər bir məmləkətdə uca və müqəddəsdir. Amma haqqı itirmək olmaz. Təsəvvürləm, bugün dünyanı idarə edən müsəlmanlar olsaydı. Və bir məhzəb altında, bir barəq altında dünyanın idarəli müsəlmanları olsaydı, bugün dünyanın dörddə bir müsəlman yox, dörddən dördə müsəlman olardı. Hamısı müsəlman olardı. Hamısı müsəlman olardı. O ədaləti görəcəkdilər, o demokratiyanı görəcəkdilər, o insanı dəyərləri görəcəkdilər. Gəlib hamısı müsəlman olacaqlar. Bugün qərb dünyasında dəyər yoxdur ki, ana övlad dünyaya gətirmir, övlad dünyaya gətirməkdənsə iç saxlayır. Pişik saxlayır, eşşək saxlayır, fil saxlayır evində.
Deyir, deyinirəm, övladım bilirəm, sabah mən böyüyənə söz məyyədə salmayacaq. Mən ni o övlada görə əziyyət çəkməliyəm. Amma bax, İslam'a din gəlir ki, o hər bir qadın anadır. Cənnət də ananın ayaqlarının altındadır. Ananın üzrə məhəbbətlə baxmaq qəbul olmuş həcin savabına bərabərdir. Ananın itaətlə dayanmaq, Allahın itaətlə dayanmağa bərabərdir. Bax, bunu qərb dünyasının qadını başa düşsəydi, o gerim nə mankin olardı, nə modelyer, nə modelyer olardı, nə artist olardı, nə də Hollywood ulduzu olardı. Gələrdi, ana olardı, ana. O günlərə mən bir Hollywood ulduzunun bir sözünü eşitdim. Deyir ki, mən bütün titullarımı bir dənə ana olmaqlığa qurban verməyə hazıram. Ki, ana olmaqlığında müqəddəs dəyəri yoxdur. Bu adam 60 yaşında, indi başa düşüb ki, bu titul, bu Oscar, bunlar boş-boş şeylərdir. Bunların heç bir mahiyyəti yoxdur. Yəni, məni düzgün qəbul edir. Əgər qədirxuma əməl olunsaydı, qədirxuma əməl olunsaydı, əgər qədirxum müsəlmanlar Qaxdaliyev kitabın bir süsəsini saxlamasaydılar, əgər qədir müsəlmanlar qədirxumu arxa çevirməsəydilər, bugün dünyanı idarə edən qüvvə müsəlmanlar idi. Bax, budur məsələ. Gör, biz nələri itirmişik qədirxumu itirməkliyilə. Başqa məsələ, əgər bu gün müsəlmanlar, qədünə müsəlmanlar qədirxuma əməl etmiş olsaydılar, əməl etmiş olsaydılar. Bugün müsəlmanlar arasında bu müharibələr olmazdı, vətəndaş müharibəsi olmazdı. Siz təsəvvür edin, 6-7 ildə ərəb müsəlman dünyasına iqtisadi baxımdan nəyən zərbə heç bir vaxt bəlkə dəyməmişdir. Ancaq milyardlarla, trilyonlarla pullar nəyə xərclənir? Nəyə xərclənir? Silahlara. Amerika ilə böyük ölkələr adını çəkməyəkdir, Allah olan hamısını lənət eləsin. O böyük ölkələr üçün paslı silahları var, paslı, yararsı silahları, o artıq yararı olmayan silahları neynir? Müsəlman dünyasını satır, həmin o müsəlman dünyasında da, müsəlman dünyasından qızıl, brilyan, neft, qaz, pul alır, gedir özüsün yeni silahlar ixtira edir. Həm müsəlmanın sayı azalır, təsəvvürlən ki, ərəb dünyasında müharibə başlayandan 1 milyarda yaxın, yəni 1 milyona yaxın insan ölür. Üzür istəyirəm bu fəadəmi. 1 milyona yaxın. Tək elə 500 minlə artıq insan Suriya müharibəsində qətil olub. İraq var, Əfqanistan var. Əfqanistanda 2001-ci ilə müharibə başlayıb. Sonra 2003-cü İraqda başlayıb müharibə. Liviya, Misir, Livan. Türkiyənin özündə, Qarabağın özündə, bütün, bax ona, bu müharibələrin olmasının başında nə dayanır? Qardaş, and olsun Allah müqəddəs zatına qədirxumdan uzaqlığı dayanır. Bəlkə də bunu sizə iki dəfədir mən deyirəm. Mən axşam düşünürdüm ki, qədirxumdan nə danışım? Mən kuntu mövla, fəaliyyum oğlu, bunu hamımız eşitmişik. Mən ki, mövlası, əlan mövlası, bunu hamı eşitmişik. Sadəcə olaraq qədirxumu tərk eləməkli, qədirxumu arxa çevirməkli nəyə gətirib çıxartdı? Gətirib çıxartdı ki, müsəlman dünyasında 14 əsrdir birləşiklik yoxdur, vəhdət yoxdur. Vəhdət yoxdur, birlik yoxdur müsəlman dünyasında. Əgər qədirxuma müsəlmanlar əməlləşir, bugünküsə də bir dənə əxlaqsız qadın görməzdik biz. Biz bugünküsədə bir dənə başyası qadın görməzdik. Mağazalarımızda araq gözməzdik, narkotika görməzdik. Bugün cəvanlarımızın əksəriyyəti nəyə meyil eləyir? Narkomaniya meyil eləyirlər. Narkomaniyaya. Narkotik vasitə qəbul edirlər bizim cəvanlarımızın çoxsu. Çoxsu alkohol içkilərə meyil eləyirlər. Çoxsunun ailəsi dağılır, xəyanətlər ailələrdə çoxalıb, əxlaqsızlıq ailələrdə çoxalıb, cəmiyyətdə çox insanın düşüncəsinə sığmayan mundarlıqlar çoxalıb, iftiralar, böhtanlar, şantajlar, ailə parçalanması, xainlıq, paxıllıq, hamısının bir dənə səbəbi var. Müsəlmanlar qədirxumu Peyğəmbərin vəfatından sonra tərk elədilər. Peyğəmbərin vəsiyyətini ayaqlar altına atıb tapdaladılar. Peyğəmbər qəbrə qoyulmamış, İslama layiq olmayan insanları özlərinə rəhbər verdilər. Bax, budur məsələ. Bənülməyə kim idi ki? Peyğəmbər buyur ki, bənülməyə nə hakimiyyət mənbərini görsün, öldürün. Müsəlmanlar 80 ildən artıq bənülməyə itaət elədilər. Bəni Abbası 5 əsr itaət elədilər. Osmanlara itaət elədilər. Qazarlara, nə bilim kim, Tatarlara, filana itaət elədilər. Haqq qaldı bir tərəfdə.
Həqiqət qaldı o tərəfdə, haqqın həqiqətini üstünə örtdülər. Müsəlmanlar dinə layiq olmayan insanları özlərinə rəhbər bildilər. Biz də bugün onun nəyini çəkirik? Acısını çəkirik, qardaş. Acısın. Bugün dünyada nə qədər azı varsa, kasıb varsa, onun başında qədirxumdan imtina eləmək dayanır. Bugün dünyada nə qədər pozğunluq, əxlaqsızlıq varsa, onun arxasında qədirxum hadisəsindən imtina eləmək dayanır. Bugün əgər ki, namaz qılan qardaş, şiyə, bir məsciddə namaz qılan qardaş bir-birinin dalıyla danışırsa, yenə də bunun arxasında qədirxuma arxa çevirmək dayanır. Görün, biz nələr etirmişik qədirxumu yaddan çıxartmaq olaydı. Yəni, bugün də subut edə bilmir ki, dünyaya qədirxum deyilən bir hadisə olub. Subut edə bilmirik. İnanmırlar bizə. Deyirlər ki, siz yalan danışırsınız. Baxın, qardaş, biz qədirxumu tərk eləməkliklə bu böyük dəyərlərdən məhrum olmuşuq. Allah bizi hidayət eləsin. Bu mövzunu daha çox uzatmaq olar da mən artıq vaxtı almaq istəmirəm. Bismillahirrahmanirrahim. Vəl əsr innəl insanı ləfi xüsr illəl-ləzina əmənu və əmlüs-salihat və təvasa bil-haqq və təvasa bil-sabr sadəqəllahu l-əliyyul-azim.